Azərbaycan əsilli aktyor Tamer Karadağlı Türk Dövlət Teatrlarının baş direktoru olub. Prezident Rəcəb Tayip Ərdoğanın imzası ilə yeni təyinat rəsmi qəzetdə dərclədib. Xatırladaq ki, Azərbaycan əsilli aktyor ailəsi ilə Qarsın Sarkamış rayonunda yaşayıb. İbtidai məktəb başlamazdan əvvəl ailəsi ilə birlikdə Abşda məskunlaşan Karadağlı daha sonra Türkiyəyə qayıdıb və yenidən Abşa gedib. Bilkent Universitetinin Musiqi və İfaçılıq Sənətləri Fakültəsində təhsil alan aktyor ilk dəfə 1993-cü ildə mə çəkilib. Ucun illər rol aldığı, çuqqular duymasın isə Qaradağlının məşhurluğun zirvəsinə çatdırıb.